Salam hörmətli izləyicilərim. Xatırladım ki, bura Qubanın Hikmət Hüseynov küçəsidir. Məhəmməd Əmin Əsədovun keçidinə qarşısının qabağı. Bir neçə illər öncə Qubada kanalizasiya sistemi yox idi. Bərbad vəziyyətdə olduğuna görə yox idi. Dövlətimiz sağ olsun Qubaya kanalizasiya çəkdi, su sistemi çəkdi. Gözəl işlər gördülər. Amma maalesef ki, bu idarələrdə işləyən insanlar bax belə bir təhlükəliliyə yol verdilər. Demək olar ki, baxın, dövlətimizin ayrılığı bu, kanalizasiya boruları ağzı dolu, içi dolu və bu dövlət bütçəsinə külli miqdarda ziyandır. Ziyandır nəyə görə? Bura düşən avtomobillər, xidməti avtomobillər ola bilər, yangını söndürən avtomobili, polis avtomobili, bir təcili yardım avtomobili keçə bilər buradan, xəsarət alırlar və yenə də o maşınların təmiri dövlət bütçəsindən təyin olunur. Bura mən dəfələrlə, yüzlərlə, yaxınlıqda da məktəb var. Uşaqların düşməsinin şahidi olmuşam. Burada bu yaxınlarda bir yaşlı kişiyi də evində tanıyıram. Ağzı burnu parça-parça oldu. Çəkib göstərdiyimə baxmayaraq, bir il keçib buranın qapağını qoymuyor. Belə qapaqlar da Qubada. Çəkmişəm də öbək ki, verilişimdə verəcəm. 50-yə yaxın belə açıq duxlar var. Və mən də qərara gəldim ki, evdə belə bir dəmir gəlsin. Ən azından uşaqların xatirinə bunun qarşısını alım. Həyətini təmizləmişəm. İçərisi dolmuşdur bu yaxınlığı. Və vətəndaşlıq borcunu yerinə getirərək, vətmirlər, vətmirlər. Bunun qarşısı alınmalı. Gördünüz nə gözəl oldu. İndi sizinlə keçmək idi olar. Maşınlar da artıq quyuya düşmüşəydi.